Mesaj yazan dostumdur. Maddi dəstək istəyir. Sizin də sosial şəbəkə hesablarınıza və ya mobil nömrənizə dostunuz hesab etdiyiniz şəxslərdən belə bir mesaj gələ bilər. Profil şəkli, adı, soyadı eynidir. Maddi kömək istəyir, siz də dostunuz olduğu üçün xahişini yerinə yetirirsiniz. Pulu göndərdiyi bank kartı hesabına köçürürsünüz. Bir neçə dəqiqə sonra isə yazıb və ya zəng edərək pul kartına köçdümü deyə soruşmaq istədikdə görürsünüz ki, ya həmin səhifə bloklanıb, ya da nömrəyə zəng çatmır. Kontaktınızda həmin dostunuzla həmişə əlaqə yaratdığınız nömrəni tapıb danışdıqda isə məlum olur ki, nə onun borc puldan xəbəri var, nə də həmin məsələdən. Beləliklə, artıq növbəti qurban sizsiz. Əziz vətəndaşlar, kiberdəyəduzlar öz cinayətkar niyyətlərini həyata keçirmək üçün istifadə etdikləri üsulları hər ötən gün yeniləyirlər. Müxtəlif vasitələrlə sosial şəbəkələrdə başqalarının adına profillər yaradır, kiber üsullarla WhatsApp və Telegramda nömrə eyniləşdirməsi həyata keçirərək maddi vəsaitinizi talayırlar. Ona görə də gəlin hər zamankindən daha diqqətli olaq. Yazıblarsa zəng edərək, zəng ediblərsə yazaraq dəqiqləşdirmə aparaq. Şəxsi, həmçinin bank kartı məlumatlarımızı heç kimlə bölüşməyək. Unutmayın, artıq ehtiyat hər kəsin yaraşığıdır.